Salam Rəvan, salamlarını bir daha sizi və tamaşaçıları salamlayıram. Bəli, biz hal-hazırda Ekologiya və Təbiət Sərvətləri Nazirliyindəyik. Gördüyünüz kimi hava hal-hazırda küləyi, daha dəqiq desək, cənub küləyi müşahidə olunur və dəyişkən buludlu hava şəraiti hökm sürür. Bəs ümumiyyətlə bu gün gün ərzində hava necə olacaq və həftə sonu havası necə olacaq? Bununla bağlı daha ətraflı məlumatı bizə Gürşad Məmmədova çatdıracaq. Salam səbahniz xeyirli olsun. Hava necə olacaq gün ərzində? Biz necə hava gözləyirik? Salam, sabahınız xeyir olsun. Bugünkü gün ərzində paytaxtda və əyalətlərdə yağıntısız hava şəraiti müşahidə olunacaq. Nulayim canıp külək ədəcək. Havanın maksimal temperaturu paytaxtda 9-11 dərəcə, bölgələrdə 10-15, dağlarda isə 3-8 dərəcə istilı olacaq. Bəs həftə sonu bizə necə hava gözləyir? Yağıntılı mı yoxsa daha günəşli? Həftə sonu sabah yanvarın 8-də paytaxtda gün ərzində səssiz yağmursuz hava şəraiti müşahidə olunsa da, gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Gün ərzində şimal-qərbiyə güclənəcək Gürəy maksimum sürət 15 km, bəzi yerlərdə isə 23-28 m/s edəcəyi gözlənilir. Və bölgələrdə əsasən yağmurlu hava şəraiti gözlənir, lakin axşam, 18-ci axşam və 9-cu gecə və səhər saatlarında bəzi yerlərdə yağıntılı hava şəraiti müşahidə olunacaq. 9-cu gündüz saatlarında artıq gücü şimal-qərbliyə də paytaxtda mülayimləşəcək, əsasən yağmurlu hava şəraiti müşahidə olunacaq. Bölgələrdə də hava şəraitinin sabitləşəcəyi gözlənir. Bəs önümüzdəki həftənin proqnozunu öncədən vermək olar mı? Hava necə keçəcək? Bizi qarlı, yağmurlu və ya necə hava gözləyir önümüzdəki həftə? Həftənin belə deyək ayın 10-u və 11-ində ilk iş günlərində hava şəraiti paytaxtda eləcə də bölgələrdə sabit keçəcəyi gözlənir. Oldu, təşəkkür edirəm. Bəli, biz sizə günün və həftə sonunun havasını çatdırdıq. Lakin havanca keçməsindən aslı olmayaraq gününüz xeyirli və uğurlu keçsin. Mənim hələlik çatdıracağlarım bu qədər. Söz sizdədir. Təşəkkür edirəm, Nilo Fər ətraflı məlumatı üçün.